Yaxşımısınız, doktor? Ayılımın təşhürüsünə deyiz çıxan mıdır? Çıxdı, çıxdı. Çıxdı, üçdə dayıb qaldı. Vıraş doktorunun mayma xatlarını oxupulanmay səl vaqt getib qaldı. Yansınız kurut, doktor. Əkval qandara. Məndə xoş xəbərdən şiqisi ba. Rəhmət, doktor. Şum xəbərdən 15 ba. Qaysın anlayısla? Xoş xəbərindən ə boldı. Xoş xəbər şu ki, ayalınız şiqis qoy töyləb təkşirəb, 9 xil kisəldə tapdı. Sət paydı boldı də. Doktor. O xəbər təzə qışqa yəgi bamay otuduğu. Meyərdə yəni bir xoş xəbər ba. Biz qulaq bölümdəki pangjurin, köz bölümdəki şajurin, yürək bölümdəki tıngjurin, tuğut bölümdəki telvaldi jurin, südük bölümdəki toqtasın jurin, teri bölümdəki hal jurin, məqət üçəy bölümdəki la jurin bilən qatlıq müzakirə qılış arqılıq, axır ayalınızdın ısın bilən üç yeğı bayqalqan kesilgənən bədoq. Ayalınız məngi tibbi tarixi qizildu. Ha, xotun, sən bizdən oyunun pəxri. Lekin bir yalır bir qandaqqo. Sizningcha men yana qanchalik umr ko'raymi? Mana bu dal 12-chi shum xabar. Farzim xato bo'lmasa, yana 8 kun umringiz qoldi. 13-chi shum xabar chamsa. Ma diagnoz menga bir hafta burun qo'limga tegdi-ka. Doktor, emiz faqat amal qilmadimi? Amal qo'y, ba, sizni operatsiya qilaylimki deymiz. Hajab yaxshi. Doktor, xotinimni bir qutqizib bilingla. Lekin operatsiya uchun doktor qanday faqat bir lana narkoz qapti. Emiz qanday qilamiz? Butun badanga yetmamda. Bunaqa amal bor. Putingiz qilib usaq bo'ldi. Nimishqa? Bunda qilganda siz ishga qachon boysiz-da?